Salam uşaqlar, bugünlərin biz 9-cu sinif riyaziyyat kitabından ədədi silsilə dərsini keçəcəyik. Gəlin araşdırma aparaq. Dam örtüyü quraşdırılarkən kirəmitlər müəyyən qayda ilə düzülür. Şəkildəki dam örtüyündə kirəmitlərin düzülüş qaydası cədvəldə verildiyi kimidir. Bax, bu bizim cədvəlimizdir. 1-dən 8-ə qədər nömrələnib cədvəl. Birinci nömrəyə 3, ikinciyə 4, üçüncüyə 5, bu qayda ilə 8-ciyə 10 yazılmışdır. Deyir, hər cərgədəki kirəmitlərin sayı özündən sonra gələn cərgədəki kirəmitlərin sayıları ilə fərqini tapıb. Gəlin tapaq, 4-dən 3 çıxanda 1, 5-dən 4 çıxsaq 1, 6-dan 5 çıxsaq 1, 10-dan 9 çıxsaq 1, fikir verin, hər biri bir vahid arta-arta düzülmüşdür. Deyir, bu fərqə və birinci cərgədəki kirəmitlərin sayına görə hər hansı cərgədəki kirəmitlərin sayını tapmaq mümkündürmü? Bəli, kirəmitlərin sayları ardıcıllığını rekord və ekspedik üsulla təqdim edin. Verilibdir bizə tərif. Tərifdə deyir, ədədi ardıcıllığın ikincidən başlayaraq hər bir həddi özündən əvvəlki hədlə bu ardıcıllıq üçün eyni olan bir ədədin cəminə bərabər olarsa, belə ardıcıllığa ədədi silsilə deyir. Yəni, istənilən natural eyni üçün ayın plus bir bərabərdir. Ayın plus deyir, onda ardıcıllığı ədədi silsilədir. Burada D verilən ardıcılıq üçün sabit bir ədəddir. Uşaqlar, bizim o nümunəmizdə D neçə idi? 1 idi. Hər sonra gələn kirəmit əvvəlkindən bir vahid artıq idi sıralarda. Bu, D ədədinə silsilə fərqi deyilir. Tərifdən belə nəticə çıxır ki, D bərabər A-n plus 1 çıxa A-n. Bərabərliyi istənilən en natural ədədi üçün doğrudur. D bərabərdə A2 çıxa 1 və yaxud A3 çıxa 2 və yaxud A100 çıxa A99, A1000 çıxa A999. Yəni, bu formada deyə bilərik. Eninci həddi A-n olan ədədi silsilə simbolik olaraq A-n kimi işarə olunur. Ədədi silsiləni vermək üçün onun birinci həddini və fərqini göstərmək kifayətdir. Ədədi silsilə A-n plus 1 bərabərdir A-n plus D recurrent münasibəti ilə verilən ardıcıllıqdır. Nümunə verilib bizə, fikir verək nümunəmizə. A bəndində verib. Mənfi 6, 0, 6, 12, 18, 24. Gəlin fərqə baxaq. 0-dan mənfi 6 çıxıram, 6. 6 çıxaq 0, 6. 12 çıxaq 6, 6. Hər birinə çıxdıqda sabit bir ədəd əmələ gəlir. Bax, 6 əmələ gəlir. Deməli, burada silsilə fərqi 6-dır. Növbəti nümunədə B bəndində mənfi 1, mənfi 3, mənfi 6, mənfi 10, mənfi 5, 15 neynir? Azala-azala gedir mənfi. Mənfiyə doğru, deyərdim mənfi sonsuzluğa doğru. Burada silsilə fərqi yoxdur. Mənfi 3-də mənfi 1 çıxıram, mənfi 2-dir. Bu bursunu çıxıram, mənfi 3, mənfi 4. Yəni, fərqli-fərqli ədədlər alınır. Əgər fərqli bir ədəd alınırsa, biz deyə bilmər ki, bu ədəd silsilədir. Bu ədəd silsilə deyil. Çünki D sabit olmalıdır. Burada isə sabit deyil. Və başqa burada nə deyə bilərik? Ədədi silsilənin fərqi müsbət və ya mənfi ədəd, ya da ki, sıfır ola bilər. Deməli, nə ola bilər? Müsbət ədəd, mənfi ədəd və sıfır. D böyükdə sıfır olarsa, müsbət ədəddir. D kiçikdə sıfır olarsa, mənfi ədəddir. D bərabər sıfır olarsa, deməli, D-miz sıfırdır, dəyişmir. Nümunə 2-də verib bizə A1, 2-də D3-dür. D nədir? 3-dür. Yəni, müsbətdir. D böyükdür sıfırdan. Onda bu şərtə görə silsiləmiz artandır. Fikir verin. 2, 5, 8, 11, 14, 17. Arta-arta gedir müsbət sonsuzluğa doğru deyə bilərik. Deməli, bunun rekret düsturu A-n plus 1 bərabərdir. A-n plus 3-dür. B bəndində isə verib A1, 11-dir. D mənfi 4-dür. Fikir verin. D mənfi 4-dür. Yəni, kiçikdir sıfırdan. Mənfi ədəddir. Deməli, bizim silsiləmiz azalandır. Bax, dediyimiz kimi azalandı. Baxın, 11-də başlayır. 7, 3, mənfi 1, mənfi 5. Azala-azala gedir. Hara gedir? Mənfi sonsuzluğa doğru. Deməli, bu silsilənin rekurent düsturu A-n plus 1 bərabərdir. A-n minus 4 ola bilər.
Diye beraber sıfır olduqda isə bütün hədlər eyni bir ədədə bərabər olmaqla sabit ardıcıllıq alınır. Məsələn, 5, 5, 5. Sən istəyərsən, deyərsən 10, 10, 10, 100, 100, 100, 1000, 1000, 1000. İstənilən mənfi 5, mənfi 5, mənfi 5. İstənilən ədədi deyə bilərik. Tam və yaxud natural ədədi. Yenə nə edir? Bu da silsilə fərqi nədir? Çıxırsan 5 çıxar, 5 sıfır edir. Bu 5-dən də 5 tutum, 0 edir. D sabitdir, D sıfırdır burada. Yəni, dəyişmir. Ədədi silsilə haqqında bu qədər. Dərslərimizin davamı gələcək. İnşallah. Sağ olun.